Həbun bu ali Saud başdır Muhammedə köməkli olamaya, bunlar artıq yavaş-yavaş böyüdüklənsdən sonra 20 minət keç çatır və hadisəniyyəti başlayırlar şəhərlərə hücumlar eləməyə. Kərbəla ziyarətgahına dəfələrlə hücum edib, dağlıqlardan. Bu gün danışacağımız mövzu, inşallah, İslam dininin ki, tarix boyu başında bir çox bəlalər olubdu. Sərf bu nöqtəyə cəhətdən ki, İslam dininlə düşmancılıq edən başqa dövlətlər ki var, İslam dininə sevməyən dövlətlər ki var, onlar ki istəmiyiblər İslam dini inkişaf eləsin, onlar ki istəmiyiblər ki İslam dinində müsəlman olan insan inkişaf edəməsin. Və sırf ıı, bu yüzdən də başlayıblar İslam dinində müxtəlif cərəyanlar yaratmağa ki İslam dinində pərakəndəlik yarasınlar. Çox şükürlər olsun ki Müsəlmanların kitabı Qurani-Kərim müəllifi tərəfindən, Allah Taala tərəfindən qorunub saxlanır və saxlanacaq da. Çünki Allah Taala özü buna söz verib ki, həqiqətən onu biz nazil elədik və biz onu qoruyacağıq. Allah Taala'nın kitabını daim insanlar özü ilə mübarizəyə çağırır və heç kəs də Qurani Kərimdə Allah Taala buyurur ki, "Əgər bacarsanız, onun kimi bir kitab gətirin və yaxud da onun bənzərini gətirin." Təbii ki, siz bunu bacarmazsınız. Allah Taala daim Quranla belə deyə Qurani Kərimi belə tanıtdırıb ki, bütün dünya boyu daima Zəfər nə çalmaqdadır və daima mübariziyə dəvət eləyir. Amma hədislərimizə gəldikdə isə Allah Taala buyurub: "Hədislər haqqındakı mən hədisləri qoruyacam." Əfsuslar olsun ki, bu günləri İslam peyğəmbərindən, imamlarımızdan, övlüyalarımızdan bizə gəlib çıxan hədisləri bir çox əqidələr o cümlədən məmfur təkfirçilər və habilər həmin o sənətləri saxtalaşdırmağa çalışıblar və müsəlmanları qətlä yetirməklə o sənətlərin üzərinə kölgə salıblar. Vəhabi cəmiyyətinin öndəri əsasən Muhammad ibn Abdulvahabdı. Bu şəxsin öz adı Muhammad, atasının adı Abdulvahab. Deməli bu insan ki adı Məhəmməd idi, bir vaxtı adı ki Məhəmməd idi, bu dinin, bu məzəhibin adını qoydular Məhəmmədiyyə. Sırf bu cəhətdən ki həm peyğəmbərin adı Məhəmməd idi, həm də bu Vəhabilik cəmiyyətini yayan adamın da adı Məhəmməd idi, istədilər Məhəmmədiyyə adı ilə müsəlmanları çaşdırsınlar. Amma bu adla çox da qabağa getmədilər. Bu insan dünyaya gəlib Hicri qəmrə tarixin 1115-ci ilində, milad təqviminəsə 1695-ci ildə Nezd vilayətinin Uyeyna adlı şəhərində anadan olmuşdur. Həmin bu Muhamməd ibn Abdülvəhab. Bu insan öz atasından dərslər almışdı. Muhammad ibn Abdulvahab öz atası Abdulvahabdan dərslər almışdı. Özlərinin ailəsi Əhlüs Sünnənin Həmbəli məzhəbindən olmuşdu. Atası, qardaşı, hətta özü belə vaxtilə Həmbəli məsəbindən olmuşdu. Sonralarsa həmin bu Muhammad başlayıb öz yaşadığı məntezədə Üneynə adlı şəhərdə <coughs> neynəməyə özünün batil fikirlərini İslam dinində olan bəzi məsələləri qəbul etməməyə. Həmin Məhəmmədin əksinə çıxan insanlardan ilk olan şəxs onun atası Əbdülvəhab və qardaşı Şeyx Süleyman olubdu ki, onun əksinə Vəhabiliyə rəddiyə cavabı yazıbdı. Cildlərla kitablar yazıb öz qardaşıya bunun əksinə kitablar yazıb ki, Heç kəs qardaşımın arxasıcə getməsin. Onun getdiyi əqidə puç bir əqidədir. Vaxt o yerə çatır ki, Məhəmmədin atası dünyasını dəyişir. Yəni Əbdülvəhhab Məhəmməd öz yaşadığı məntəqədən qovulur, insanlar tərəfindən qovulduqdan sonra bu insan bir çox yerləri gəzir və bir çox yerləri gəzdikdən sonra və nə qədər də ki təbliğatı gedir. Təbii ki, özağlı kimi olan ağlсыз insanları da öz tərəfinə çəkməyə başlayır. Və vaxt o yerə çatır ki, Hicri Qəməri tarixinin 1160-cı ilində Üzeyyinə şəhərindən qovulduqdan sonra, demək 1160-cı ildə Hicri Qəməri tarixinin ilat təqvimini ilə 1740-cı ilində Beyne şəhərindən qovulduqdan sonra Nəzdin tanınmış şəhərlərindən olan Dəriyəyə yola düşür. Həmin Dəriyənin də şahı belə deyəyir, rəhbəri deyə kim olubdu? Ali Səud olubdu. Bu gün qəribə bir tarix təkrarlanır. Səud, Ali Səud, yəni Səudun əcdadları həmin yerdə rəhbərlik eliyirdi Dəriyədə yalrı bu şeyx Məhəmməd deyək Əmnü Bahavilik cərəyanını yayan çatır bu dəriyə məntəqəsinə dəriyənin rəhbəri eşidir ki, belə bir şəxs gəlib bununla görüşür. Həmin bu ali Saud Məhəmmədlə görüşür. Məhəmməd öz fikirlərini deyir və bunlar razılığa gəlirlər ki, əgər Məhəmmədlə bu razılığa gəlirlər ki, əgər sən Mənim əqidəmi yaymaqda mənə köməkli olasan, mən də sənə söz verirəm ki, səni məntəqələrimizə nəyin edəm, belə deyək, kral eləyəcəm. Hal-hazırda da ə, heç kəs fikirləşmir ki, görəsən niyə Saudiya Arabistanının başında bu Saud məsələsi var. Həmin Saud məsələsi oradan gəlir. Həbun bu ali Saud başlayır Məhəmmədə köməkliyyə eləməyə. Bunlar artıq yavaş-yavaş böyüdüklərsə 20 minə keç çatdılar bu Vəhabi cəmiyyəti artıq başlayırlar şəhərlərə hücumlar eləməyə. Hətta Kərbəla ziyarətgahına dəfələrlə hücum edib dağıdıblar oranı. Ali Saud görür orda Kərbəlada ki nə qədər daşqaşlar var, hamısını göz dikərək oğurlayardı və həmin o oğurladıqlarını kimlər ki onun əqeydəsini qəbul eliyərdi, onlar onlara verərdi, onlarla bölüşərdi. Təbii ki, çox hissəsini özlərinə götürərdilər. Kimlər ki bunların əqeydəsini qəbul edəməzdi, vəhşicəsinə kafir hesab olunub qanı halal hesab edilərdi. السلام عليكم ورحمه الله وبركاته